Allah eləməmişkən bizim hörmətli partiya başkanının analoji Allah eləməmişkən analoji kadrları sosial şəbəkələrdə yayılsa, məndən müsahibə istəsələr yenə eyni mövqədə dayanacağım. Deyəcəyim ki, təsdiqlənsə, Tural Abbaslı özü də desə ki, bir səhvim olub, bilməmişəm. Mənim yox, üzvləm, məndə ola bilməz. Ey bəy, mən partiya rəhbərliyəm. Hipotetik baxımdan deyəm, nəzəri baxımdan deyəm. Hipotetik də mümkün deyil, bəy. Mümkünsüz olmaq heç nə yox. Yox, elə bu mümkünsüzdür, inşallah. Yəni, məsələ bu. Yəni, bu halda mənim tutacağım mövqe yenə eyni olacaq. Çünki Çingiz Aytmadovun bir gözəl sözü var. Deyir ki, görsəm ki, bir günahkarı 10 nəfər döyür, mən 11-ci olmaq istəməzdim. Yəni, bilirsiniz, sabahlar indi bu kişini gecə gündür düşmürsən, Allah eləmək üçün yıxıldı, öldü. Allah rəhmət eləsin. Yəni, ona görə hesab edirəm ki, onsuz da o mənəvi zərbəni aldı, eyni zamanda vəzifələrini getirdi. Abi, o aldı, sizin üzrünü sanır. Akşı, bax, 400 minli xəsarənin təşkilatını vermişsiniz belə bir adamın əlinə. Bir üzr istəmək dəyər dəyməz. Hüseyin Bala, Miralamova görə... 3-15 deputat eləmişsiniz. Miralamova görə, bütün Azərbaycanın yapın üzrülən 760 min tam eləmə görə nə dərəzdə absurd yanaşmadır? Amma bir tamaşaçımız da yazır. Yazır ki, onda Sevinç xanım, lütfən Tural bəyə deyin ki, Cəmil müəllim də qızına görə-görək üzr istəyirdi, yaxud Əli Kərimli də üzr istəyirdi. Axı, bizdə üzr yoxdur, deyir. Cəmil Həsənli özü cavab verər, o qızının fəaliyyətinə görə, qızı partiyasının üzrü deyil, Milli Şuranın Koordinasiya Şurasının üzrü deyil, bir şey deyil. Özü sərbəst həyat yaşı, özü bilər, o Cəmil müəllim də özü bilər. O siyasi fəaliyyət, abba adam, bilsiniz harada eyli bu hərəkəti. Avropa mentaliteti ilə danışırsınız. Sizin, məsəl üçün, partiya rəhbərinin evlatlarının elədiyi o kadra göstərəm, yox, çünki partiya üzvülüyü yoxdur, ata baladır, onu da tənqidir, o başqa məsələdir. Amma burada baxın, adam bir universitetin elmi şurasının tədbirində o hərəkət edir. Amma bəy də deyim, nə mümkündürsə etdiyi onu, özür istəyirəm. Üzür hanım, mən üzür göstərəm. Yenə Azərbaycan partiyası... Yenə problem üzrdür, deyil mi? Təbii ki, yenə Azərbaycan partiyası xalqdan üzr istəməlidir. Etiraf edin, üzr istəyin, keçə öbür mövzuya. Görün, nə deyirəm, Sevinç xanım, bu məsələlərə çox cılız, bəsit yanaşmadır. Xalqın balasına günə qoymaq cılız yanaşmaqda. Kime? Xalqın balasını kameralara cür salmaq cılız məsələ sizə görə. Bəs siz deyiz bir dəqiqədə xalqın balasını da davranışını gördünüz? Əlinlə mi vurdu? Eyraz mı eləsin? Qorxunla, qorxun maaşı onunla çıxır. Ay kişi danışandı, biraz Allah da başınızda olsun da. Başında da Avropada biz buna reaksiyonuz olardı. Sevinç xanım, Avropada. Livinskaya necə olmuşdu ki? Livinskaya könülsüzüydü o məsələdə. Yəni, necə olur? Biz burada dövlət əxlaqı, ərkan əxlaqı. Qulaq asın, Avropada analoji vəziyyət necədir? Avropada Livinskaya məcbur eləməmişdək. Qulaq asın, Avropada analoji vəziyyətdə. Baxırlar xanımın davranışına. Xanım orada etiraz edir, səs-küy qoparır, öz narazını ifadə edir. Belə olan vəziyyətdə məsələ xeyli qəlizləşir. Amma mənim dediyim heç də Hüseyin Bala müəllimin müdafiə baxımından deyil. Törədib, cəzasını da aldı, düzdür. Özü mənəvi cəza aldı, vəzifələrdən getdi. Hər kəs öz hərəkətinə cavab deyil. 37-ci ilin etresi alandı, Sevinç xanım. Güllələrdən heç kim deməyib ki, mən günahsam. Hamısı etiraf edib, qol çəkib ki, mən günahkar. O troykalar var, 37-də. Eyni sözü deyil. Bu müxalifətin problemi ondadır. Gəl belə edək. Hüseyin Bala Mirəlimov çox özür istəyirdi və biz də deyirik ki, siz o yolda siz üzr istəməlisiniz. Siz üzr istəməlisiniz. Lakin üzr istəyirdi və yaxud da ki, Hüseyin Bala Mirəlimov vəzifələrdə qalırdı, amma üzr istəyirdi də. Yox, həm... Yox, tələblər odur ki, həm geçsin, həm üzr istəyirsin. Tək olaraq, Sevinç xanım, üzr istəyirəm. Bax, bu da bir texniki səhv olanda. Bir qəzet, biz indi jurnalistika təhsil almışıq da, təqzib verilir, verilmir. Təqzib tək jurnalistin adından verilir, redaksiyon adına. Abba, biz də nə deyirik ki, hakim partiyanı, siz... Bir insan... Hakim partiya peyğəmbər nəsli deyil, siyasi partiya. Hakim partiyanın bu davranışıyla bağlı. İnsan danışanda ilk növbədə insaf hissini itirməməlidir və göydə Allahının cəzasını qorxmamalıdır. Hakim partiya hadisəni bilən kimi, 3-4 gün yox, bir həftə yox, sabahsı gün idarə heyəti toplandı, idarə heyəti. Məlum qərarları da hər biriniz bilirsiniz, düzdür. Operativ reaksiya verdi. Mən hesab edirdim ki, bu günlər AK Partiyanın rəhbəri deyəcək ki, halal olsun yeni Azərbaycan partiyasına. Artıq bir
biz deməli nümayəndəsinin belə davranışına bağlı necə operativ düzü biz gözləmirdik, o deyiz deməli idi. Çox operativ toplandı. Düzü, indiyə qədər görməmiş yaxı bir əxlaqsız çıxartsın. Ona görə çox adətən belə əxlaqsızı adətən belə deyirlər. Biz gözləmirdik. Elman bəy, siz üzr istəmirsiniz. Niyə gəlmir? Deyəsiz ki, hakim partiyaya necə operativ reaksiya verir? Hakim partiyaya bir əxlaqsız qocanı partiyadan qovduğu üçün təşəkkür edirəm. İndi siz də deyin ki, o əxlaqsızı biz 15 il o partiyada saxladığımıza görə, parlamentə soxduğumuza görə, təhsil müəssisəsinə soxduğumuza görə özür istəyirik. Deyin, keçək o bir məsələ. Bu ayıb bilirsiniz, xalqdan özür istəməyə. Xalqdan özür istəməyə. Onda istəyəndən nə dirəşmişsiniz? Abəy, nə dirəşmişsiniz? Bir nəfərə görə hakim partiya, hakim partiya bir nəfər 15 bu xalq üçün, bu millət üçün. Veteranlar şurasının üzvü deyil, nə iş görüb? Nə iş görüb Hüseyin Bala? Cavan uşaqları yazı yazıb, yəni azdıramada tamaşaya qoydururdu. Azdıramaya getmək olmurdu. İndi sabahları sizi məhkəməyə versələr ki, hansı uşaqlara bəs yazılır? Versin mən deyəcəm. O uşaq bizim üzümüzdür. Sizin eliniz siyasi şuranın elini işlərini yazan bizim üzümüzdür. Deyərin verərsin.